tariximizdə şanlı səhvələr də olub. Əfsuslar olsun ki, qara səhvələr də olub. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması, fəaliyyəti, qısa müddətli fəaliyyəti haqqında mən dəfələrlə fikirlərimi bildirmişdim. Azərbaycan Demokratik Respublikasının qurucularının fəaliyyətini yüksək qiymətləndirmişdim. Bu doğrudan da dünya miqyasında ilk bir müsəlman aləmində respublika idi. Baxmayaraq ki, cəmi 2 il yaşadı. Ancaq eyni zamanda bu tariximizin qara səhifələrini də biz unutmamalıyıq, ört bastır etməməliyik. Birincisi, tarixi həqiqət təhrif edilmiş formada təqdim edilməlidir. İkincisi, bu faciəvi hadisə hamımız üçün dərs olmalıdır. O vaxt bu qərarı müxtəlif səbəblərlə izah etməyə çalışanlar da olub, bugün də var. Ancaq hesab edirəm ki, heç bir izahat qəbul edilən deyil, çünki ermənilər bax, bu addımla kifayətlənməmişlər. Əgər kimsə hesab edirdi ki, İrəvanı orada yaşayan insanlardan xəbərsiz, öz doğma diyarından məhrum etməklə Ermənistan və ermənilər kifayətlənəcək, böyük səhv edirdi. Və sonraki tarix bunu bir də göstərdi. 1920-ci ildə Sovet hökumətinin qərarı ilə və erməni millətçilərinin təkidi ilə digər bizim tarixi torpağımız Zəngəzur da Azərbaycandan ayrılıb və Ermənistana birləşdirildi. Və bu, xalqımıza qarşı növbəti cinayət idi. Bunun da məqsədi tam aydın idi. Birincisi, erməni millətçiləri Sovet hökumətində mühüm vəzifələrdə idi. Digər tərəfdən Azərbaycanı Naxçıvandan və Türkiyədən coğrafi nöqteyi nəzərdən ayırmaq üçün atılmış bir addım idi. Yəni, görün, cəmi 2 il ərzində nə qədər böyük bəlalar gətirildi xalqımızın başına və əgər kimsə hesab edirdi ki, 1918-ci ildə İrəvanı Ermənistana verməklə biz hansısa daha böyük bəlalardan özümüzü sığurtalamış ola bilərdik. Bax, Zəngəzurun Ermənistana verilməsi bir də onu göstərir ki, bu çox yanlış səhv addım idi və dediyim kimi xəyanət idi. Heç vaxt hətta səndən güclü olan qüvvə qarşısında sən geri addım atmamalısın. Hər zaman öz hüququnu qorumalısan, xüsusilə doğma torpağını qorumalısan. Bununla qərbi Azərbaycanlıların faciələri bitmədi. Hamımız yaxşı bilirik ki, 1948-53-cü illərdə xalqımız növbəti deportasiyaya məruz qalmışdır. Bu, Sovet hökumətinin qərbi Azərbaycanlara və bütövlükdə Azərbaycan xalqına qarşı törədilmiş növbəti cinayət idi. Bu, eyni zamanda böyük ədalətsizlik idi, vicdansızlıq idi. Çünki 2-ci dünya müharibəsi cəmi 3 il idi, başa çatmışdır. Azərbaycan xalqı böyük fədakarlıq göstərmişdir. Təkcə Sovet Azərbaycanından olan insanların 300 mini həlak olmuşdur. O vaxt Sovet Ermənistanında yaşamış 10 minlərlə Azərbaycanlı da həlak olmuşdur. Azərbaycan 2-ci dünya müharibəsində faşizm üzərində əldə edilmiş qələbədə müstəsna rol oynamışdır. Azərbaycan nefti olmasaydı, heç vaxt Sovet dövləti qələbə qazana bilməzdi. Bunu hər kəs bilir. Bu rəqəmlər dəfələrlə səsləndirilib. Benzin, sürtkü yağları, ondan sonra neft haradasa 70-80-90% Azərbaycandan təchiz edilirdi. Bütün bunlara baxmayaraq, xalqımıza qarşı növbəti cinayətin törədilməsi, yenə də deyirəm, böyük vicdansızlıqdır. Və saxta bəhanə adı altında
xalqımız növbəti deportasiya məruz qalmışdır. Və nəhayət 80-ci illərin sonlarında Sovet hökuməti növbəti cinayət törətdi xalqımıza qarşı və bu dəfə Ulu Öndər Heydər Əliyevin hakimiyyətdən getməsindən istifadə edərək dərhal həm erməni millətçiləri, həm onların Sovet hökumətindəki havadarları bundan istifadə edərək dərhal hərəkətə keçdilər. Heydər Əliyev 87-ci ilin noyabrında bütün vəzifələrdən uzaqlaşdırılandan iki həftə sonra erməni millətçiləri baş qaldırdı. Sovet hökuməti onlara dəstək oldu və həm Qarabağda, həm o vaxtki Ermənistan Respublikasında xalqımıza qarşı növbəti cinayət başlamışdır. Azərbaycanlar tarixi diyarı olan Qərbi Azərbaycandan deportasiya edildi və biz bu tarixi yaxşı bilirik, xatırlayırıq və o Azərbaycanların yaşadıkları məntəqələrin sayını da yaxşı bilirik. 170-dən çox kənddə ancaq Azərbaycanlar yaşayırdı o vaxtki Ermənistanı mən nəzərdə tuturam, Ermənistan Respublikasını nəzərdə tuturam. 90-a yaxın kənddə Azərbaycanlar əksəriyyət təşkil edirdi və bütövlükdə 300-dən çox şəhər və kəndlərdə Azərbaycanlar yaşamışlar və onların hamısı 3 il ərzində Ermənistandan zorla çıxarıldı, qovuldu, bir çoxları öldürüldü, onlara işgəncələr verildi və bütün bu cinayətlər Sovet hökumətinin gözünün önündə baş vermişdir. Və sonuncu kəndimiz Nüvədi kəndi 91-ci ilin avqustunda deportasiyaya məruz qaldı. O da azmış kimi Qarabağda da xalqımıza qarşı cinayət törədildi və Qarabağın və Şərqi Zəngəzurun işğalı növbəti faciəmiz idi. Yəni, görün, təkcə 20-ci əsrdə nə qədər böyük bəlalarla xalqımız üzləşmişdir. Ancaq sınmadı, əyilmədi, inamını itirmədi, güc toplayırdı və nəticədə istədiyinə nail oldu. Və 2 il bundan əvvəl biz öz tarixi missiyamızı şərəflə yerinə yetirərək ədaləti bərpa etdik, düşmənləri torpaqlarımızdan qovduq, Azərbaycanın ərazi bütövlüyünü bərpa etdik və bugün azad edilmiş torpaqlarda yaşayırıq, qururuq, yaradırıq, dağıntıları aradan qaldırırıq və dünyaya göstərməyə çalışırıq ki, gəlin, baxın, gözlərinizi açın. Bu vəhşilikləri törədən sizin sevimli erməni xalqıdır. Hansısa yad planetdən gələnlər yox, sizin sevimli himayəniz altında oturan erməni xalqı bu cinayətləri törədib, məscidləri dağıdıb, tarixi abidələri dağıdıb, qəbirləri dağıdıb, olmazın vəhşiliklərini edib. Eynisini də onlar Qərbi Azərbaycanda da edib. Sadəcə olaraq dünya ictimaiyyəti bunu görmür. Ya da ki, görmək istəmir. Necə ki, Qarabağda erməni vəhşilikləri faktiki olaraq heç kim tərəfindən təsdiqləmirdi. Halbuki iki dəfə ATƏT-in fakt araşdırıcı missiyası o vaxtki işğal altında olan torpaqlara göndərilmişdir. Ancaq onların məruzəsinə baxdıqda yenə də ikili standartlar görürük. Bir tərəfdən məcburən o vəhşilikləri, dağıntıları, qanunsuz məskunlaşmanı etiraf etməyə məcbur oldular. Digər tərəfdən yenə də necə deyərlər, balanslı yanaşma ilə, işğalçı ilə işğala məruz qalanı bir, necə deyərlər, müstəviyə qoydular. Ona görə Qərbi Azərbaycanda ermənilər tərəfindən törədilmiş dağıntılar mütləq dünya ictimaiyyətinə çatdırılmalıdır.
Və əminəm ki, Qərbi Azərbaycan icması, Azərbaycan dövlətinin dəstəyi ilə bunu edəcək. Və bütövlükdə 20-ci əsrdə xalqımızın çəkdiyi əzablar haqqında daha geniş məlumat verilməlidir dünya ictimaiyyətinə. Biz hər zaman həqiqəti deyirik və bugün azad edilmiş torpaqlara gələn artıq 10 minlərlə xarici vətəndaş öz gözləri ilə görür ki, xalqımız hansı vəhşiliklərə məruz qalıb və bugün orada gedən geniş miqyaslı quruculuq işləri bir daha xalqımızın iradəsini göstərir. Və yenə də deyirəm, Ağlı kəndinin timsalında biz xalqımızın tarixi yaddaşını görürük. Çünki yenə də deyirəm, oranı heç vaxt görməyən uşaqlar, gənclər ora qayıdıblar. Eynisini də biz əminəm ki, Qərbi Azərbaycanda da görəcəyik.